Aqrohackton 2020 startup müsabiqəsinin qaliblərinin mükafatlandırma mərasimi keçirildi. Mərasimdə Kənd Təsərrüfatı Naziri İnam Kərimov, aparatın nümayəndələri, Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin, dövlət qurumlarının rəhbərləri, ali təhsil müəssisələrinin rektorları, Nazirliyin tabeli qurumlarının nümayəndələri, Microsoft şirkətinin və Dünya Bankının Azərbaycan nümayəndəliklərinin rəhbərləri iştirak ediblər. Çıxışlarda ardıcıl həyata keçirilən tədbirlər nəticəsində aqrar sahənin yeni inkişaf mərhələsinə qədəm qoyduğu və bu sahədə inkişaf tempinin davam etdiyi vurğulandı. Eşitdiyiniz 15 komandadan Kənd təsərrüfatında dronların istifadəsi, sensorlardan istifadə, o cümlədən bütün idarəetmə prosesinin elektron kənd təsərrüfatı sistemi üzərindən qurulması bu son illər Kənd Təsərrüfatı Nazirliyinin həyata keçirdiyi innovativ layihələrdən sadəcə bir qismidir. O cümlədən bitkiçilik sahəsində, heyvandarlıq sahəsində müasir metodların tətbiqi üçün işlər həyata keçirilir. Əlbəttə ki, burada bizim əsas işimiz bu prosesə gəncləri cəlb etməkdir. Çünki müasir dövrdə gənclərin aqrar sektora cəlb edilməsi qlobal çağırışlardan biridir. Bu təkcə Azərbaycan deyil, bütün dünyada gənclərin aqrar sektora cəlb edilməsi bir çağırışdır, bir zərurətdir. Daha sonra Aqrohackton 2020 müsabiqəsinin qalibləri mükafatlandırıldı. Xatırladaq ki, müsabiqədə iştirak üçün ölkənin qabaqcıl ali təhsil müəssisələrini təmsil edən 50-dən artıq komanda müraciət edib. Onlardan 11 fərqli ali məktəbi təmsil edən 15 komanda müsabiqənin final mərhələsində iştirak hüququ qazanıb. Fevralın 29-undan start verilən müsabiqədə 15 komanda 2020 dəqiqə ərzində ölkə üzrə rekord sayılacaq qədər kod yazmaqla istixanaların suvarma sistemləri üçün proqram hazırlayıblar. Müsabiqə 2 hissədən ibarət oldu. Birinci hissə praktiki hissə. Tələbəsi 20 tədqiqat institutunda müasir istixana kompleksinin içində davam elədi 8 saat. Qalan vaxtı isə Azərbaycan Dövlət Neft Sənaye Universitetinin müasir kitabxana kompleksində iştirakçılar kənd təsərrüfatında proseslərin avtomatlaşdırılması ilə bağlı proqram təminatı yaratmağa çalışdılar. Birinci yerə 6060 manat, ikinci yerə 4040, üçüncü yerə isə 2020 manat. Tədbirin yekununda öz layihələri ilə Moskva Dövlət Universitetinin Bakı filialının komandası birinci yeri, Azərbaycan Dövlət Neft Sənaye Universitetinin komandası ikinci yeri, üçüncü yeri isə AD Universitetinin komandası. Qeyd edək ki, müsabiqə təşkil edildiyi yer və qoyulmuş problemin unikallığı cəhətdən dünyada bir ilkdir. Aqrohackton 2020 müsabiqəsi çərçivəsində tapılmış texniki həllərin müasir istixana komplekslərinin idarə etməsində tətbiqi nəzərdə tutulur.